Mən Ələkbər Cavid Çingizoğlu, Ağda şəhəri, Yusinevə küçəsi 1-13 ünvanında qeydiyyatda olan və hər hansı orada yaşayıram. Mən ayın 7 iyul 2019-cu tarixdə övladım qətl narahatlaşdığı üçün, mən toyda idim, mənə zəng etdilər ki, bəs övladım narahatlaşıb, evə gəldim təcili şəkildə. Övladımın nəfəs ala bilmədiyini gördüm və onu təcili olaraq Ağda şəhər mərkəz xəstəxanasına apardıq. Orada ata doktor dedilər, növbəsə kimdir, ona yaxınlaşdıq. Övladıma heç bir palataya yatırmadan koridorda yataq var idi balaca. Orada uzatdılar övladı. Dəhlizdə, xəstəxananın dəhlizində. Dəhlizində, girişdə, sağ tərəfdə dəhlizdə bir yataq kimi bir şey var idi. Onun üstünə uzatdılar. Mənim 2-3 dənə sestra gəldi. Hər hansı bir iynələri əlin üstündən damarına vurdular övladımı. Ondan sonra mən biraz sakit salandan sonra övladımı palataya apardılar, uzatdı. Həkim dedi ki, yəni məndən bu qədər. Mən iynəmi vurdum. Uşağın vəziyyəti pisdir. Ata doktor dedi ki, yəni uşağın vəziyyəti pisdir, məndən bu qədər. Yəni çəkildi orada bir qrafda başladı o bilirsə xəstələrdə məşğul olmağa. Mən də vaxt görürəm ki, övladım çox ağır vəziyyətdədir, nəfəs ala bilmir. Yəni körpələr qışqıra-qışqıra qalıb. Ondan sonra müraciət edib ki, həkim neyniyə, bizə bir yol göstər, nə etmək lazımdır. Həkim dedi ki, yəni Mingəçevir yadımda saldı. Dedi Mingəçevirdə hara aparaq? Dedim Mingəçevirdə yaxşı həkim də var, şəraiti bizdən yaxşıdır, aparmaq istəsə ora aparın. Yəni orada həmin vəziyyətdə mən çox pis vəziyyətdə idim. Məcbur uşağımı qucaqladım, taksi ilə çatdırdım Mingəçevir şəhər xəstəxanasına. Mingəçevir şəhər xəstəxanasına gətirdikdə iki xal həkim var idi. Ona müraciət edirlər, saldılar uşağı onun yanına. O da uşağa baxdı, bir harasa 15-20 dəqiqədən sonra mən içəri girdim həkimin qabına. Həkim ki, uşağı bura niyə gətirmisiniz? Ağdaşda həkim yoxdurmu? Ördə bilmən, başqa bir həkim vardı, o da qalır ki, ümumiyyətlə Ağdaşarın xəstəxanasını bağlamaq lazımdır. Çünki deyir, belə hallardan çox rastlaşırıq. Deyir ki, olmamış, hər şeyi göndərilir, üstlərindən atıb göndərilir bizim üstümüzə. Neyse, uşağı bir yarım saat içəridə saxladılar, sünni tənəffüs verdilər, neynədilər, həkimlər yəni, sestanın qucağında ayağın biri dartır, qolunu biri dartır, ağzına bu formada sünni tənəffüs verirdilər. Bilmirdi, yarım saatdən sonra təxmini bir həkim mi, sestan bilmədim, bir xanım yaxınlaşır, bəs sizin uşağın vəziyyəti pisdir, nə Gəncəyə, nə Bakıya təzə tibbi yardım maşını həkim nəzarətində aparıb çatdırmaq lazımdır, çünki uşağın vəziyyəti həqiqətən pisdir. Gedin təcili yardım maşını tapın. Belə təəccüblü qaldım ki, necə yəni, bu bazarda satılan bir şey deyil ki, mən gedim bazardan pulumu verim alım. Xəstəxana buradır, siz təmin eləməlisiniz. Mənə dedilər ki, yox, sən Ağdaş qeydiyyatçısınız, sizi Ağdaşdan bura göndərib və Ağdaşa müraciət edin, sizə təcili bir yardım maşını versin. Harısa saat 12-1 radələri olardı. Bir həkim tanışım vardı, ona zəng edirəm ki, bəs həkim mənə kömək eləyin, uşağımın vəziyyəti ağırdır, təcili tibbi yardım maşını verirsin. Zəng elədilər Mehman Paşayev Bəxtiyara təcili tibbi yardım şöbəsinin baş həkimi Ağdaş rayonunda. O deyib ki, bəs maşın verilmir, Mingəçevirdədir uşaq, Mingəçevir versin. Ondan sonra Bəxtiyar həkimin, həkimə demək istəmirəm, Bəxtiyarın nömrəsini tapdım, özüm zəng elədim ki, və Bəxtiyar doktor, vəziyyət belədir, təcili tibbi yardım maşını lazımdır. Mənə telefonda dedi ki, mənim nömrəni sənə kim verir? Dedim doktor, o vəziyyət deyil, uşaq ortada ölür. Maşın lazımdır. Mənə qaçıb gedişinlə məşğul. Mənim nömrəmi sənə kim verdi? Ad boy verdi. Ondan sonra bir daha onu yığmadım. Tibbi savadı var mı Bəxtiyar Paşayev? Bildiyim qədərilə rayonda çox adam dediyi sözlər ki, onun heç bir tibbi savadı yoxdur. Tibb universitetini bitirməyib, əlində o bildiyim qədər hər hansı bir özəl universitetin nə isə tibbi fakültəsi. Yəni həkim deyil bir sözlə. Bu insan həkim deyil. Sadəcə orada hansı yollarla oturulub, hansı yollarla bura baş həkim təyin edilib, onu da araşdırmaq lazımdır. Ondan sonra mən Mingəçevirə təzə müraciət edirəm. Dedilər ki, qardaş, bizdən əl çək. Bizdə sənə təcili tibbi yardım maşını verilmir. Şəhər həkimi müraciət edirəm ki, buranın baş həkimi gəlsin. Xahiş edirəm, mənə kömək eləsin. Dedi, yox, baş həkim nömrəsi bizdə yoxdur. Gecədir, çağırdıra bilmərik. Sən get Ağdaşına dava apar. Məsələn, mən taksiyə mindim Ağdaşa qayıdanda. Yolda dostum zəng elədi ki, bəs Nuriyev, Ağdaşa Mərkəzi Xəstəxanasının müdiri, publik şəxsi müdiri əlaqə saxlamışıq. Bizə deyib ki, sizin əlaqə saxlayarıq. Və dostuma da inatla bildirib ki, məni niyə zəng eləmişsin, mənim nömrəmi sizə kim verir? Yəni dostuna bildirib ki, həkim nömrəsi yeri deyil də, uşaq ortada ölür. Nəsə, o deyib ki, sizinlə əlaqə saxlayırıq, ad boy verib, mən gəldim Ağdaş rayon xəstəxanasına, ata doktora təkrar müraciət edim ki, ata doktor, Nuriyev gəlsin bura, mənə kömək eləsin, övladım ölür. Ata doktor zəng edir Nuri doktora, Nuri doktor dedi ki, maşın verilmir, valideyninə deyin, geçsin Mingəçevirə. Ondan sonra mən gecə saat 2 radələrində təxmini getdim, prokuraturaya müraciət elədim, prokuraturadan polis əməkdaşı dedi ki, yəni burada heç kim yoxdur, şikayətin səhər baxılır. Ondan sonra getdim polis şöbəsinə. Polis şöbəsində sağ olsun, bir zabit ayırdılar, gecə növbətçi. Mənlə bir yerdə xəstəxanaya gəldi, ata doktor dedi ki, ata doktor, Nuri doktorun nömrəsini verin, biz danışaq, uşağa kömək eləsinlər, valideynə kömək eləsinlər, övladı ölür. Ata doktor dedi ki, mən nömrəsini verə bilmərəm, Nuri doktordan qorxuram. Ondan sonra polis əməkdaşı dedi ki,
Heç olmasa zəng eləyin danışaq. Dedi, yox, zəng deyilə bilmərəm, bayaqdan çox yığmışam, mən Nuru doktordan qorxuram. Ondan sonra poçt əməkdaşı Mingəçevirdə Şıxəli həkimlə danışdı. Şıxəli həkim dedi ki, valideynə deyin, gəlsin Mingəçevirə, uşağı yaxşıya doğru gedir, gəlsin bura. Nəsə, mən bütün çarəsi, hər şey əlimdən çıxdı, çarəsi şəkildə qayıtdım Mingəçevir şəhər xəstəxanasına. Şıxəli doktorun yanına çıxdım, Şıxəli doktor mənə dedi ki, uşağın yaxşıya doğru gedir. Mingəçevir şəhər xəstəxanasına Şıxəli doktor. Mənə dedi ki, yaxşıya doğru gedir. Amma aldırmış sizi. Aldırmış. Uşağı əgər buradan çıxarsanız, uşağı qapıdan çıxmamış öləcək. Yəni çıxartmayın. Amma bu sözdən sonra mən əlacsız qaldım ki, yəni heç nə deyə bilməm ki, həkim mənə bu sözü deyir. Mən uşağımı necə bilə-bilə öldürüm. Ondan sonra xəstəxanadan çıxandan sonra dostum Şıxəli həkimin yanına çıxıb. Şıxəli həkim deyib ki, əgər çox istəyirsinizsə, gedin, hara aparmaq istəyir, Gəncəyə və yaxud Bakıya, orayla danışın, oradan pulunu ödəyin, təcili tibbi yardım maşını Bakıdan gəlsin, uşağı aparsın. Yəni belə söhbətdir. Yəni, özü təcili tibbi yardım maşını vermir. İcbari tibbi sığorta bizə təcili tibbi yardım maşını vermədi. Yəni göz görə övladım ölümə səbəb oldu. Övladım yaşama şansını əlindən aldı təcili tibbi yardım maşını verməməklə. Ondan sonra biz gecə saat təxminən 3-4 radələr həkim İraqla birlikdə uşağınız burdan çıxsa öləcək. Məcbur şəkildə uşağı saxladı orada. Amma həkimə müraciət etdim, ay həkim, bəs uşağımın dərdi nədir? Deyə bilmirəm. Bütün analizləri eləmişik, rentgenlə keçmiş, uşağın sağlamdır. Amma niyə nəfəs ala bilmir, bilmirik. Konkret bir bilmədi həkim, səhərə kimi bilmədi. Səhər təxmini 04:40-da mənə rəng gəldi ki, həkim sizi çağırır. Gedim həkimin qəbuluna, həkim yuxarıdan reanimasiya şöbəsindən 3 mühafizə ilə birlikdə düşdü aşağı, bəs deyir ki, uşağınız ağır vəziyyətdə. Reanimasiya şöbəsinin başı, həkimi? Şıxəli həkim. Reanimasiyadan aşağı düşdü, bizi yuxarı qaldırmadılar, 3 dənə mühafizə ilə bir yerdə. Və dedi ki, yəni danışıqdan hiss edim ki, günahı bizim üstümüzə atır ki, siz mənə aldatırsınız, çox şey eləmişsiniz, mənə demirsiniz, uşağınız xəstə olub, bizi aldatmışsınız, uşağın vəziyyəti ağırdır. Dedim həkim, düzünü dinlə, nəsə olubsa belə. Dedi, yox, heç bir şey olmayıb. Mən həkimin sözünə inanmadım, bir yolla, zülümlə, mənim tutmalarına baxmayaraq, reanimasiya şöbəsindən qalxdım, uşağımın konkret keçindiyini gördüm. Amma artıq siz yuxarı qalxan uşaq rəhmətə keçmişdir. Uşaq keçilmişdi, rəhmətə keçmişdi. Amma həkim mənə gəlib, dirəşir ki, narahat olma, uşağın yaşayır. Sadəcə ora bəzi iynələr vururuq, ona görə uşağın vəziyyəti uzun. Şıxalı doktor Allah da yenir. Yenə də aldatmağa davam edir sizə. Gözümün qabağında uşaq keçinir. Keçinir mənə deyir ki, bəs yox. Bir də çöldüm ki, şıxalı həkim yoxdur. Çöldən qışqırır ki, bəs valideyni polislərə çağırın, valideyni buradan çıxarsınlar. Qaçıb. Qaçıb, yoxdur otaqda, çıxıb öz otağına girib, bilməm hara girmişdir. Ondan sonra çox irad elə ki, valideyni çıxardın, valideyni çıxardın, axı da orada bir polis mühafizə əməkdaşı var idi. Axı doktor ki, doktor nə istəyirsən, uşağı rəhmətə gəlib, qoy ürəkli ağlasın, ürəkli dərdini töksün ora. Məsələn, bir yarım saatdan sonra mən oradan çıxdım, 102-yə zəng etdim. Polis əməkdaşlarını çağırdım ki, bəs belə-belə. Mingəçevir şəhər şöbəsinə gəlsin də, maraqlansın da. Ondan sonra baş prokurorluğun qaynar xəttinə zəng etdim. Ondan sonra oradan mən yəni, məlum oldu ki, Şıxəli həkim övladımı vəfat etməklə bağlı heç yerə məlumat ötürməyib. Nə polis şöbəsinə, nə prokuraturaya. Ondan sonra prokuraturadan iki əməkdaş gəldi, polis şöbəsinin əməkdaşları gəldilər, çıxdılar yuxarı. Şıxəli həkimə deyirəm ki, həkim, övladımı öldürmüsəm. Mənə bir diaqnoz yazıb ki, övladım nədən rəhmətə gedir, nəyidən, deyib bilmirəm, mən nə yazım. Hələ də ala bilməm, siz ölmüş alacaq. Yox, hələ də ala bilməm ki. Deyirəm, ya gözün qabağında öldürdə, mənə arxan edin ki, səhər qalsın, səhər apararsınız. İndi mənə yaz diaqnoz ver, səbəb yaz. Deyir, yaza bilmərəm, mən bilmirəm nəyidən rəhmətə gedibsə, vəfat edibsə. Ondan sonra bir 15-20 dəqiqədən sonra prokuratur nümayəndələri mənə çağırır ki, bəzi uşağı çıxardırıq, apararaq bəzi analizlər götürək, məhkəmə ekspertiziyaya göndərək, ölüm səbəbinə görə. Ondan sonra artıq 15 dəqiqə dirənəndən sonra mənə bildirdilər ki, həkim yazıb ki, tənəffüs çatamazlıq. Amma səbəb yazmayıb, bilinmir. Yəni həkim bilməməzlikdən övladım nədən orada saxladı, niyə orada saxladı. Ondan sonra bəzi analizlər götürüldü. Övladımı götürdüm, apardım, qardaşlarında dəfn elətdik. Ondan sonra bəzi yerlərdə çox yerə müraciət edim, cənab prezidentlər, vitse prezident Mehriban xanıma, ombudsman Elmara Süleymanova, baş prokuror Zakir Qaralova müraciət. Mediaya da vermişsiniz səhv etmirəm. Bəli, bəli, bəzi medialar çox sağ olsunlar, mənim səsimi işıqlandırdılar, çox yerdə paylaşımlar verdilər. Onun səhərsi gün bir saytda gördüm ki, Eldar Kərimov, halbuki mən Eldar Kərimova gecə ora gətirə bilmədim, Mingəçevir şəhər xəstəxanasının baş həkimini ora gətirə bilmədim. Açıqlama verir ki, bəli uşaq bura gələndə ağır vəziyyətdə idi, bütün səylərimizə baxmayaraq uşaq öldü. Yəni orada təcili tibbi yardım maşını niyə verilməməsinə bağlı heç bir açıqlama vermədi, heç bir açıqlama verilməyib. Bu məsələlərdən sonra ağdaşlar yəni, dedilər ki, o həmin gecə, övladımı ağdaşlarına aparan gecə, orada tibb bazılarına bəzilər dedilər ki, biz gördük ki, uşaq artıq ölür, yəni ata doktor.
uşaq vəziyyəti ağırdır. Onun üçün təcili tibbi yardım maşını verməyə cəhd göstərməli ki, onsuz da mənasızdır. Yəni təsəvvür. Yəni ordakən bilirlərmişdi mən uşaq. Ordakən bilirlərmiş, sadəcə bizə dedilər ki, aparın Mingəçevirə, orada 3 gün qalsın, götürün gətirin evizə. Yəni bizə uşağın ağır vəziyyətdə olduğunu demədilər. Bəlkə də biz desəydilər 5-6 saatın vaxt keçirmə Bakı şəhərinə, Gəncə şəhərinə uşağımı çatdıra bilərdi. Sadəcə olaraq mənə bunu demədilər. Mənə arxayın sallar ki, aparın Mingəçevirə 3 gün qalsın, ondan sonra uşağın yaxşı olacaq. Yəni bir sözlə mənim uşağımın ölümünü görə-görə mənim qucağıma verib Mingəçevirə göndərdilər. Heç bir həkim vermədən. Şəhər-şəhər gəzdirdilər. Heç bir həkim vermədən, heç bir təcili tibbi yardım maşını vermədən taksi ilə mənim övladımın qucağıma verib göndərdilər Mingəçevirə. Ondan sonra dedilər ki, biz bilirdik ki, öləcək. Ona görə maşını ayırmadı ki, onsuz da ölür. Yəni yaxşı, bu istər bu Ağdaşlıqın xəstəxanası, istərsə Mingəçevir şəhər xəstəxanasının rəhbərindən tutmuş, yəni bu şəxsə məsul şəxsləri, yəni haqqında kimə müraciət etmək istəyirsiniz, yəni cəzasız qalmasın? Mən cənab prezidentə post vasitəsilə və sayt vasitəsilə müraciətdə ünvanlamışam. Cənab prezidentə burdan səslənirəm. Yəni araşdırma aparılsa, aydın olar ki, Ağdaş, Mingəçevirin xəstəxanasına dəfələr belə ölüm hadisələri baş verib, təcili tibbi yardım maşını vaxtına gedib çatdırılmır. İcbari tibbi sığortanın rəhbərlərinə müraciət etmişəm, onlar artıq araşdırma aparırlar. Cənab prezidentə səslənirəm, siz özünüz də bir atasınız. Atalıq sizin nə olduğunu bilirsiniz. Sadəcə bizim bu həkimlər, rəhbərliyiniz insafsızlığı uzbatına mənim atalıq ismi əlindən aldılar. Sizdən dönə-dönə xahiş edirəm, cənab prezident. Bir evladınız var idi? Bəli, ilk evladım idi. Mənim evlad dağı verdilər bunlar. İlk evladım göz dağım oldu. Xahiş edirəm sizdən, bütün bu qanunsuzluqları araşdırasınız və onların işdən çıxarılmasını sizdən tələb edirəm. Tələb edirəm, xahiş edirəm, üzr istəyirəm, xahiş edirəm sizdən. Çünki mənim başıma gələn çoxların başına gəlir və gəlməkdə davam edir. Necə ki, Nuru Nuriyev, Eldar Kərimov, Şıxalı həkim, Ata doktor, Paşayev, Bəxtiyar kimi həkimlər, həkim də demək olmaz, xəstəxanalarda işləyirlər, bu hadisələr davam edəcək. Paşayev, Bəxtiyar heç bir tibbi savadı yoxdur. Onlar necə olur orada işləyir, necə olur? Xahiş edirəm, sizdən bütün bu məsələ aydınlaşdırasınız. Bu hadisələrin təkrar baş verməməsi üçün əlinizdən gələni edəsiniz. Sizdən dönə-dönə xahiş edirəm, cənab prezident. Mehriban xanım Əliyeva, Sakir Qarov cənabları, Elmira Süleymanova da müraciətlər göndərmişəm. İnşallah hamısının nəticəsi olacaq. Yəni, danışılası çox söz var, insan danışa bilmir. Sizdən dönə-dönə xahiş edirəm, bütün bu qanunsuzluqların qarşısını alasınız. Çox sağ olun, minnətdarım. Əvvəlcə isə təşəkkürlərimi bildirirəm, cənab prezident.